sabahınız xeyir dostlar. Bugün hara gedirik? Bu günləri səyyahlar hara gedir bugün? Bu günləri çox maraqlı yerlərə gedirik əslində. Yəni bu dəfə ailə ilə deyil, Hüseynlə gedirəm. Axır ki bir rəkli idi yəni. Nə vaxtdan da əslində planlayırdıq Hüseynlə bir yerə getməyə. Göründüyü kimi indi indi alındı. Bu günləri 4 dənə məkana gedəcəyik əslində. Biri-birindən maraqlı məkanlar olacaq. Yəni əminəm ki 100% heç kim getmir. Həmin yerə düzdür. Hə, getmir. Ayaq basılmayan yerlər. Son dönəmlərdə ayaq basılmayan yerlərdir. Bəli. Heç nə, yolumuzu davam edirik. Gedək ora sataq, yerindən reportajlar hazırlayacaq, maraqlı olacaq hər şey. İlk məkanımıza artıq çatmaq üzrəyik. Yəni çəkəcəyimiz yerlər zaten Sanqaçal ərazisindədir. Yəni mənbələrdən də belə görsənir ki, Sanqaçal əslində səhv eləmirəmsə İpək yolunun üzərində olub. Hə, İpək yolunun üzərində olub zamanında. O yüzden burada kifayət qədər əslində tarixi yerlər var. Qədimi yerlər çoxdur. İlk çəkiliş edəcəyimiz yer Asma körpü. Asma körpü, Tağlı körpü. Konkret bir adı yoxdur. Düzünü desəm heç internet üzərindən də bir axtarış elədik. Heç bir məlumat yoxdur, amma yerli sakinlər. Bəli, yəni bu məlumatı biz hardan gəlmişik? Yerli sakinlərin verdiyi məlumat əsasında. Yəni belə deyim. Əslində Sanqaçalda tarixi abidələr çoxdur. Məsələn, biri var orada Karvansaray, Qaraçı Karvansaray və bizim növbəti gedəcəyimiz yer. Elə biz Qaraçı Karvansarayını axtarmağa getdiyimiz vaxtı yerli sakinlər bizə həmin məlumatı vermişdilər. Burada yox dönmürük, qabaqdan dönəcəyik. O məlumat vermişlər bizə ki, burada qədim, belə deyim, Asma körpü var. Ceyran keçməz çayın üzərindədir. İndi gedib oranı görəcəyik biz. Çox maraqlı bir yerdir. Çay kesmək istəyirdim, girdim palçığa. Deməli dostlar, artıq gəlib Sanqaçal ərazisində yerləşən Asma körpüyə çatdıq. Körpünü arxada görürsünüz. Hətta üzərindən bu dəqiqə də maşın yolu da var. Yəqin ki maşınlar da hərəkət edir, amma mən o risk eləmək istəmədim. Nə qədər dayanıqlıdır körpünü onu bilmirəm. Yəni körpü haqqında bir ətraflı bir məlumatımız yoxdur. Yerli əhalidən, yəni Sanqaçal ərazisində yaşayan bir yaşlı bir dayıdan soruşduq bu barədə. O bildirdi ki 15-ci əsr, 14-15-ci əsrlərdə tikilib bu körpü və Şirvanşahlar dövrünü əhatə eləyir. Yəni körpü indiki vəziyyətində də çox yaxşı qorunub. Yəni indiyə qədər çox sağlam vəziyyətdə qalıb. Bu körpü Ceyran keçməz çayının üzərində yerləşir. Çayda bir dəqiqə yoxdur. Nəsə olsa da axmaq var. Mənzə
mənzərə həqiqətən çox superdir, çox gözəldir. Yəni inanılmaz dərəcədə çox gözəl bir, möhtəşəm bir yerdir. Düzdür, yol çox narahatdır. İnanmıram ki, rahatlıqla gələ biləcəyiniz bir məkandır, amma bizim üstümüzə düşən bu cür tarixi yerləri göstərmək ən azından bir məlumatınızın olmasıdır. Yəni məkan möhtəşəm. Yəni real olaraq çox gözəl və möhtəşəm görsənir. Buradakı çəkilişlərimizi də tamamlayırıq. Başqa bir çəkəcək bir şey yoxdur. Təşəkkürlər bizi izlədiyiniz üçün. Sağ olun.